Eğer Azerbaycan'da bir kişi Ferrari'li yelemezse, Ermenistan'da 10 binin üzerinde Ferrari oldu. Bir asker de Ferrari'li yelemedi. Azerbaycan ordusu, Azerbaycan askeri tarih yazdı. Gururlandırdı bizi. Azerbaycan'a en büyük galebeni bahşeledi. Ve Ali Kerimli deyir bunları. Azerbaycan askerine minnettarlık edilir. Hamımız minnettarız. Şehitlerimiz öz kanlarıyla yazdılar ki Qarabağ Azerbaycan'dı. Çanakkale gazisi şair Mithat Cemal Kuntay onun meşhur bir beyti var. Bayrakları bayrak yapan üstündeki kandı toprak eğer uğrunda ölen varsa vatandı. Şehitlerimiz Qarabağın vatan olduğunu özganlarınla yazdılar. Ve biz hamımız gurur duyuruq. Biz hamımız borçluyuq onlara. Ancak o askerleri, o tarih yazan askerleri hatırlayan da bir kelime de Ali Başkomandan hakkında de. Asker o vaxt güclü olur ki Ali Başkomandanı kahraman olur. Ali Başkomandanı qətiyyətli olur, dönməz olur, qorxmaz olur. Azərbaycan 44 günlük müharibədə nə qədər təzyiqlər gördü. Azərbaycan ordusu dayandı. Ancaq təzyiqlərin bir hissəsini Prezident İlham Əliyev tək başına dəf etməli oldu. O zənglər, o durmadan gələn təzyiqlər arada üsyan elədi. Mənə dayan deyirsən, Erməniyə çıxdı. Çıxsın mənim torpağımdan. Üsyan elədi. İndi bir kəlmə, xoş sözdür. Azərbaycan vətəndaşı, Azərbaycan insanı ləyaqətlidir, ədalətlidir. Dədə babalarımız düşmənin də üstünlüklərini deyib. Qaralamayıb ucdan tutma. Yeri gələndə mərdliyini də deyib. Yeri gələndə cəsarətini də etiraf edib. Və ləyaqətli insan belə olmalıdır. Tənqid edirsən elə. Ancaq üstünlüyü də deyib. Azərbaycan ordusunu Azərbaycanın Ali Başkomandanı formalaşdırdı. Bilirsiniz nə cür formalaşdırdı? Saakashvili'nin dedikləri yadınızdadır mı? O deyir ki, İlham Əliyev bir dəfə mənə dedi ki, torpaqları azad eləmək istəyirsənsə, hər gün bu barədə düşünməlisən. Hər gün bu işlə məşğul olmalısan, səhərdən axşama qədər. Belə yarandı Azərbaycan ordusu. Belə formalaşdı o qəhrəman. Bütün dünyada indi öyrənilən o xüsusi təyinatlılar, digər qəhrəmanlarımız. Etiraf elə, bir cümlədir. Bir cümlədir və Azərbaycan vətəndaşı da, Azərbaycan insanı da görsün ki, sən ləyaqətli insansan. Bugün üstün cəhətin deyirsən, sabah nöqsanlı deyirsən. Və inanar onda sənə. Azıq o bir cümləni deməyə də özünüzdə güc tapa bilmirsiniz və ordudan danışırsınız. Azərbaycan ordusu qəhrəmandır. Ancaq həmişə belə mi olub? Çövbə yığışdın keçsin ağrı. Qaydın geri. Bir dəqiqədə. Kim komanda verib ki qaydasın? Heç kim bilmir. Yəsinək başa düşsün. Niyə ağrımasın? Gəlləm mən. Soruları dayanır. Özümüz komandalıyıq. Qorxursan. Sağdır. Gələdiyizdən qorxursuz. Hamımız qorxaqsız. Arvatsız. Özümüz komandalıyıq. Komandalıyıq. Hamısını da bildik. Qoyunsa qaydırsan da. Mümkün deyil. Hamısı. Bəsli yanı. Yəh, dəqiqə qıramışlar o qalan. Başına girmək olar. Bundan sonra. Qaydı, başını da döndərin, hamınız qaydı. Qəhrəman Azərbaycan əskəridir. Görün nə günə salıbsınız. 1992-ci il 16 may. Laçından hərbçiləri, əskərləri aparıbsınız Bakıya. Çevriliş edirsiniz. Hakimiyyətə gəlirsiniz. Və yerdə qalan əskərlər də bilmirlər neyinəsinlər. O qəhrəman əskərlərdir. Ancaq görün nə günə salıbsınız. Yiyəmiz yoxdur deyir bizim. Yiyəmiz yoxdur deyir. Sahibimiz yoxdur. Böyümüz yoxdur. Ali başkomandanımız yoxdur. O günə salmışdınız Azərbaycanı. Bakıda miting eləyirdiniz. Bayram mitingi. Deşik deşik eləmişdiniz parlamenti. Gücünüzü daşa divara göstərirdiniz. O qəhrəman Azərbaycan əskərdir. Sizin o günə
koyduğunuz kahraman Azerbaycan askeri. Sonra geldi hakimiyete. Yadınızdadır mı avtobuslarda cavanlar tutup zorla asker aparırdınız? Hərbi komisarlığın işçileri evlerinin yanında keşiği çekirdiler. Akşam gənc evə gələndə tutup asker aparsınlar. Ne kadar ferariler vardı o dövrdə. Sonradan onların böyük hissəsini Heydər Əliyev vəhv elədi, bağışladı. Ne kadar ferariler vardı sizin dövrünüzdə. Niye? O kahraman asker, o kahraman Azerbaycan gənci niye o günə düşmüştü? Çünkü size inanmırdı. Çünkü hakimiyyətə inanmırdı. Ordu o vaxt kahraman olur ki, Ali Başkomandanına güvensin. Onun qətiyyətinə, onun mertliyinə, onun cesaretine güvensin. Ordu onda kahraman olur. Ordunu günə qoydunuz. Sonra da ordunun böyük bir hissəsini yeritdiniz Gəncəyə. İyun ayında. Çoxun dəskərlərini allatdınız. Dediniz ki, Kəlbəcər tərəfə gedirik. Bəzilərini təlim adından apardınız. Nəticə nə oldu? Sağ olun. Biz gelmişiz. Sonuncu askeri gördünüz mü? Azerbaycan askerini o güne koymuştur. Sürat Hüseyin o nesilleridir. 1250 askerimiz esir düşmüştü. Sizin o dırnak arası mühteşem ameliyatınızın neticesinde 1250 neferi esir götürdü Sürat Hüseyin. Halbuki onun yarısı kifayet idi ki Sürat Hüseyin'in o brigadasını darmadağın eylesin. Ancak Ali Başkomandan'a güvenmediklerine göre dövüşmediler. Hareket edemediler. Hamı sizi xəyanət elədi. Ordu qərar verdi ki, biz qarışmırıq. Digər güc strukturları da qarışmadı. Yadınızdadır mı İsa Qəmbər onda nə dedi? O xəyanəti nə ilə əlaqələndirdi? Dedi ki, güc strukturlara gəl, hakimiyyətə, hakimiyyətin qəti mövqeyinə inansaydılar, qəti addımlar atardılar. Normal dilə çevrəndə bilirsən bu nədir? Güc strukturlara əmin olsaydılar ki, Ali Başkomandan qətiyyətli mövqe tutur və məsuliyyəti onun bunun üstünə atmır, onlar da öz vəzifələrini icra eləyərdilər. Ali Başkomandan zəif olanda, qətiyyətsiz olanda ordu da zəif olur. O qəhrəman əskər o günə düşür onda. Bəbülfəz Yelçibəyin 7 iyun 1993-cü ildə prezident aparatında dediyi sözlər də yaqın heç olmasa siz xatırlamalısınız. Mən dedi, bir adama dəmir verməmişəm ki, kiməsə güllat. Ali Başkomandan deyəcəyi sözdür bu. Ali Başkomandan əskərə əmir verirmi ki, atəş aç. Dövlət Müdafiə Komitəsinin iclasında qərar qəbul eləmişdiniz ki, 709 nömrəli briqada ləğv olunmalıdır. Sürət Hüseynov ya tabi olmalıdır, ya da məhv edilməlidir. Əbülfəz Cəsibəyin sözüdür. Bu əmir deyilmi? Hər bir əskərə mi əmri vermək lazımdır? Və Ali Başkomandan bu sözlərlə, bu sözləri deyib məsuliyyəti öz üstündən atırsa, əskər onun üçün sinəsini qabağa verərmi? Əskər qəhrəman olarmı? Onda əskər belə olur. O qəhrəman Azərbaycan əskərləri bax o günə düşür. Tamamilə mümkündür ki, onların övladları xilas elədi Azərbaycanı. O ərazi işğal olunmuş torpaqları. Və atalarının o alçaldılmış, atalarının da intiqamını aldılar. Və yüz minlərlə əzab əziyyət çəkmiş, həm vətənlərimizin də intiqamını aldılar. Mənim atam qorxaq olmayıb dedilər. Mənim atamı qorxaq günə bu hakimiyyət saldı dedilər. Ancaq qəhrəmanlıq göstərdilər. Şuşanı heç kimin ağlına gəlməyəcək bir əməliyyatla azad elədilər. Və indi dünya öyrənir. Dünya bizim qorxaqlığımızı öyrənmir. Qəhrəmanlığımızı öyrənir. Azərbaycan qəhrəman ordusunun qəhrəmanlığını öyrənir.
Kahraman Şuşa kartallardı. Bir günde yaranmadı ordu. İllerle zahmet çekildi. Onların təlimi təşkil olundu. Vətənpərvərlik tərbiyəsi aparıldı. Onlara her cür silahla onlar təhsis olundular. Türkiyə məktəbi keçdilər. Qəhrəman Türk ordusundan çox şey öyrəndilər. Ancaq ən əsası Ali Başkomandanlarına güvəndilər. Qorxmaz, çəkinməz, sona qədər öz mövqeyində dayanan Ali Başkomandana. Etiraf eləyin. Böyüklüyü etiraf eləyin. Rəqib olanda nə olar? Dedim, babalarımız düşmənlərinin də üstünlüklərini etiraf ediblər. Siz də Azərbaycan rəhbərliyinin yaxşı cəhətlərini, böyük işlərini, çox böyük işlərini deməkdən çəkinməyin. Ləyaqətli olmaqdan qorxmayın. Azərbaycan vətəndaşı, Azərbaycan insanı ləyaqətli insanlara çox dəyər verir. Çalışın. Nə qədər çətin olsa da çalışın.